D vitamini çatışmazlığı ən aktual problemlərdən biridir. Dünyada təqribən 1 milyarda yaxın insan D vitamini çatışmazlığından əziyyət çəkir. D vitamini biz 80-90% hallarda günəş şüaları ilə, 10-20% hallarda isə qidalarla qəbul edirik. Yay aylarında saat 10-15 aralığında 30 dəqiqə ərzində günəş şüaları qəbul eləmək lazımdır. D vitamini defisitini çatışmazlığını yoxlamaq üçün qanda 25 hidroksi D vitamini yoxlamaq kifayət edir. D vitamini çatışmazlığı olan insanlar yay aylarında həkim təyinatı ilə D vitamini qəbulunu davam etdirə bilərlər.